Ölkədə hər il dövlət büdcəsində müdafiə xərclərinə böyük vəsait nəzərdə tutuldu. Azərbaycanın müdafiə sənayesi yaradıldı. Ordu ən müasir silahlarla təchiz edildi. 2016-cı il aprel hadisələri ilə başlayan döyüş, torpaqlarımızın bir qisminin işğaldan azad edilməsi, Azərbaycan ordusunun gücü, qüdrəti, hərbiçilərimizin vətənpərvərliyi, peşəkarlığı və qəhrəmanlığına təkan verdi. Silah arsenalının ən müasir texnika ilə təmin edilməsini prioritet hesab edən Ali Baş Komandan kadr potensialının artırılmasına önəm verdi. Xüsusilə də Prezidentin hərbi hissələrə və cəbhə xəttinə ardıcıl səfərləri hərbiçilərimizin döyüş əhval ruhiyyəsini yüksəltdi. Bütün bunlar vətən müharibəsində qələbəmizi şərtləndirən amillər oldu. Yenilməz ordu Azərbaycan ordusudur. Döyüş meydanında göstərir. Tək başına düşməni torpaqlardan qovur. 30 il ərzində milyardlarla dollar xərclənib ora. İstehkamlar qurulub. Amma hamısını vurub dağıtmışıq. Mənəvi ruh. Güc hesabına, birlik hesabına. Bəli, sentyabrın 27-sində başlayan 44 günlük vətən müharibəsi Azərbaycan ordusunun qələbəsi ilə yadda qaldı. 2020-ci ilin noyabrında qazanılan zəfər günü tarixi həkk olundu. Hansı ki, Ali Baş Komandan İlham Əliyevin əzmi sayəsində ordumuzun, döyüşçülərimizin qəhrəmanlığını gələcək nəsillər kitablardan, dərsliklərdən oxuyub öyrənəcəklər. Azərbaycan əks-hücum əməliyyatı nəticəsində həm texniki imkanlarını göstərdi, həm də canlı qüvvəsinin gücünü ortaya qoydu. Hərb tarixinə yenilik kimi düşən 2-ci Qarabağ döyüşündə ən müasir silahlardan istifadə edildi. Bu, həm də döyüş tapşırıqlarını şərəflə, dəqiqliklə yerinə yetirən qalib Azərbaycan əsgərinin adı ilə bağlıdır. Biz bugün 26 iyun adı altında qurulmuş Azərbaycan silahlı qüvvələri ilə düşmənin işğal etdiyi torpaqlarını azad etmişik. Baxmayaraq ki, torpaqlarımızı işğaldan azad etmişik və bugün sərhədlərimizi delimitasiya edirik, ordumuz daha da təkmilləşdirilməli və daha da qüdrətli hala gəlməlidir. Belə ki, Azərbaycanın Ali Baş Komandanı özü xüsusi olaraq qeyd edir ki, Azərbaycan ordusu Türk ordusu prototipində daha da modernləşdiriləcək və təkmilləşdiriləcəkdir. Azərbaycan silahlı qüvvələri bu torpaqları bizlərə qazandırmış şəhidlərin, qazilərin ordusudur. Ordumuz daha da mükəmməl, təkmilləşmiş halda dünyada sözünü deyən ordulardan biri halına gəlsin. Səfərbərlik orqanlarında ordu sıralarına yazılmaq üçün uzun növbələrin yaranması, xalqımızın öz ordusuna inamı, sevgisi, azad edilən rayonların anonsundan sonra küçələrdə bayram edilməsi ordumuza ən böyük dəstək idi. Vətən müharibəsində Azərbaycan ordusunun nümayiş etdirdiyi döyüş taktikası dünyaya nümunədir. Silahlı qüvvələrimiz inkişaf etmiş ölkələr sırasında 50 ordu sırasındadır. Çünki zəfər paradında döyüşlərdə istifadə olunan müasir texnikalar Azərbaycan silahlı qüvvələrinin gücünü dünyaya bəyan etdi.